Rusiya, İsveç və Finlandiya onların NATO-ya daxil olmasının nəticələri ilə bağlı bütün xəbərdarlıqları edib. Yeni Avaz Komitası istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova bildirib. Birləşmiş Ştatların himayəsi altında Brüssel uzun müddət İsveç və Finlandiyanı öz strukturlarına cəlb etdi. Onları həqiqətən cəlb etmək üçün təlim və ya tədris adı altında müxtəlif hibrid tədbirlər həyata keçirildi, Zaxarova deyib. O qeyd edib ki, Rusiya həm ictimai, həm də ikitərəfli kanallar vasitəsilə onlara xəbərdarlıq edib və bunun hara aparacağından məlumat verilib. Onlar bunu bilirlər, ona görə də təəccüblənəcək bir şey yoxdur. Onlara hər şey bunu nəyə gətirib çıxaracağı barədə məlumat verilib.